Sizləri xoş gördük. Həftələr, aylar boyudur ki, qürurlu, uğurlu və unudulmaz günlər yaşayırıq. Azərbaycan ordusu, Azərbaycan dövləti özünün birliyini, bütövlüyünü bütün sərhəddi boyunca təmin elədi. Bu tamlığın, bütövlüyün arxasında Ali Baş Komandanından tutmuş sıravi əskərinəcən bütün Azərbaycan ordusu dayandı. Bütün Azərbaycan dövləti dayandı. Hər bir ürək bir ürəyə çevrildi, hər bir bilək bir biləyə çevrildi. O anlamda sazımız, sözümüz də bütün savaş boyu, həftələr ərzində saz söz meydanını bu ruhun, ovqatın üstündə qurdu. Mən belə düşünürəm ki, çox uğurlu da nəticələr əldə olundu. Azərbaycan Televiziyası və Aşıqlar Birliyinin birgə layihəsi olan Qarabağ Meydanı, Koroğlu Meydanı layihəsi bizim verilişlərimizdə bu 7 verilişdən ibarətdir, gerçəkləşdi və bu günlərdə bu layihə bizim tərəfimizdən milli liderimiz İlham Əliyevin Qarabağ Azərbaycandır devizi altında söylədiyi bu layihənin içərisində Qarabağ meydanı, Koroğlu meydanı albomu hazırlanıbdır. İndi mən albomu sizə təqdim eləyəcəyəm. Burada Azərbaycan Televiziyası və Azərbaycan Aşıqlar Birliyinin mədəniyyət kanallı olan bir yerdə hazırladığı bu layihə əsasında böyük bir iş gerçəkləşibdir. Göründüyü kimi burada 3 böyük DVD disk, yəni video disklər cəmləşibdir. Həmin 7 verilişdir. Yəni müharibənin ilk həftəsindən ta qələbə gününə qədər gedən savaş mücadiləsi boyu aşıqların oxuduqları buradakı verilişdəki havalar, bunlar təqribən 50-yə qədər havalardır. Bunların hamısının içərisində də Azərbaycanın milli varlığı, Azərbaycanın torpaq bütövlüyü, Azərbaycanın yenilməzliyi, qəhrəmanlığı, Koroğlu şücaəti bunlar gerçəkləşmiş oldu. 30-dan yuxarı aşıq burada ifa eləyibdi və hətta bir çox havalar burada yarandı. Bax, bu meydanda yarandı. Gəlirəm Şuşam, gəlirəm. Yolum gedir Zəngilana. Şürtək oğulları var Qubatlının və s. havalar burada yarandı, aşıqlar tərəfindən yarandı və doğrudan da bu diski görəndə, oradakı verilişləri görəndə, aşıqların ifalarını görəndə hər kəs görəcək ki, Azərbaycan aşıqlığı elə bil ki, Koroğlu meydanında bizim ordumuzla, bizim əskərlərimizlə çiyin-çiyinə dayanıb, ruh-ruha sökənib və bu yenilməzliyi, uğuru gerçəkləşdiribdir. Mən belə başa düşürəm ki, inşallah bundan sonra bizim bu layihəmiz ki, böyük video disk şəklində, DVD disk şəklində yayınlanıb, bunun xarici ölkələrdə, Türkiyədə, İranda, Avropa ölkələrində Azərbaycan aşıqlığının öz qeyrəti, öz dövləti yolunda hansı mücadiləni apardığını da buradan görəcəklər, eşidəcəklər. O mənada bugün bizim burada təqdim edəcəyimiz bəzi havalar da buradan gələcək. Bəzi havaları isə ikinci bir uğurumuzu da mən sizə təqdim eləyəcəm. O da əhəmiyyətlidir. O da Azərbaycan Aşıqlar Birliyinin hazırladığı və Azərbaycan Aşıq Poeziyası adlı kitabdır, antologiyadır. Böyük bir antologiyadır. Bu antologiyanı biz hazırlamışıq. Burada təqribən Qurbanidən ta indiki Aşıq Ürfan Əliyə qədər Azərbaycan aşıqlığının 200-dən çox böyük nümayəndəsinin şeirləri cəm olunubdur. Ən müxtəlif aşıq şeiri şəkilləri burada cəm olunubdur. Böyük yüksək poliqrafiya göstəricisindən çap olunubdur. Bu kitab burada Dədə Qorquddan, Qurbanidən başlamış ən müxtəlif böyük sənətkarlarımız Abbas Tufarqanlı, Xəstə Qasım, Dədə Ələsgər, Dədə Şəmşir, Mikail Azaflı və başqalarının şeirləri cəmləşib. Yəni, çox monumental, nəhəng bir işdir. Bunu da Şərq-Qərb Nəşriyyatında Mədəniyyət Nazirliyi gerçəkləşdirib, onlara da ürəkdən gələn təşəkkürümüzü bildiririk. Bugün burada aşıqlarımız oxuyanda bu kitabdan olan şeirləri də təqdim eləyəcəklər. Yəni, Aşıq Ələsgərin, Aşıq Alının, Aşıq Hüseyin Şəmkirlinin, ən müxtəlif aşıqların, Xəstə Qasımın şeirləri səslənəcək və bu səslənən şeirlər sizdə həqiqətən də bizim aşıq sənətinin tarixi mahiyyəti, onun ruhu ilə bağlı çox dolğun təsəvvür yaratmış olacaq.
mən öncədən hamı bu işə qatılan hər kəsə ürəkdən təşəkkürümü bildirirəm və istəyirəm ki, verilişimizin başında bu yerdə ki, bu yaxın günlərdə də özümüzün böyük qələbəmizi bayram elədik. Azərbaycan ordusu, Azərbaycan dövləti özünün möhtəşəm qələbəsini həm də doğrudan misilsiz bir hərbi paradla gerçəkləşdirdi. Xalq və dövlətin birliyi, xalqla ordunun birliyi də bir daha orada göründü. O mənada mən istəyirəm ki, Naxçıvan elindən gəlmiş bizim gözəl aşığımız Şirin Şahbuzlu öz sazınla bir meydan divanisi, Osmanlı divanisini səsləndirsin, sonra söhbətimizə davam etdirəcəyik. Buyur Şirin. Çox təşəkkür edirik. Gözəl bir uvertura gerişi verdiniz, verilişimizin uverturası anlamında deyirəm. Bugün kökləndiyimiz ovqat qələbə ovqatıdır və bu da bir döyüş havası olaraq, meydan havası olaraq, bir hərb havası olaraq da oradan da ruhu yüksəldən bir ifadə. Ona görə sənə təşəkkür edirik. Mən bayaq bu antologiyanı təqdim eləyəndə, xüsusi şəkildə bir məsələni də vurğulamaq istəyirəm, unutdum biraz əvvəl. Bu antologiyada əsas məqsəd ondan ibarət ki, yeni böyüməkdə olan aşıqlar nəsli,
Buraya məsələn 15 yaşından 25 yaşına qədər ifaçılar var. Bunlar buradan bəhrələnməlidirlər. Yəni Qurbaninin irsini, Tufarqanın Abbasın, Xəstə Qasımın, Dədə Ələsgərin irsini və daha sonra digər aşıqlar, Molla Cumanın irsini buradan mənimsəyəcəklər və öz repertuarlarına daxil eləyəcəklər. Düşünürəm ki, yaxın gələcəkdə buradan olan materialları, yəni bu antologiya şəklində Borçalıya, Dərbəndə də göndərməyimiz lazım gələcək. Təbriz, Qaradağa da göndərməyimiz lazım gələcək ki, oradakı gənc ifaçıların arasında da bir marifçilik işi olaraq, sənətin təbliği işi olaraq da gerçəkləşdirmək mümkün olsun. Bugün Borçalı elindən bizə təşrif gətirmiş və doğrudan da gözəl ifasınla yadda qalacaq elə düşünürəm. Qabil Borçalı da Bortalı Sarıtel üstündə Aşıqalının sözlərini oxuyacaq və görəcəyik ki, o da buradan istifadə eləməlidir. Buradakı materialları elə Borçalı elində yaymalıdır. Oradakı gənc aşıqlar, yeni böyüməkdə olan aşıqlar mənimsəsirlər. Çünki artıq ustadlar bir xeylisi sıradan çıxıb, müəyyən hissəsi də ümumiyyətlə sənətdən uzaqlaşırlar. O anlamda aşıqların müraciət edəcəyi mənbələrdən biri də bu cür aşıq antologiyalarıdır. İnşallah Qabilə də ərmağan eləyəcəyi sazınla, gözəl ifasından sonra bu ərmağan da onun qisməti olacaq. Buyursun Orta Sarıtel. Yar yanında günahkaram, doğru sözüm yalan oldu. Geriş etdi qəm ləşkəri, könlüm şəhri talan oldu. Keçen keçdi yolam, aman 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 aman
qaşa, bax bu gözə. Yandı bağrım, döndü közə. Keçən söz vurma üzə, keçən keçdi, olan oldu. Qabil var olasan, Kamandır Əfəndiyevin ləmsini, o Borçalıdan gələn o tarixi avazı qorumusan, var ol, yəni barmaqların da ona bənzərdir. Biz ötən verilişimizdə az ifa olunan havalardan danışdıq. Zaman içərisində o məsələyə bir daha qayıdacağıq. Amma bir ayrı məsələ də var, az görünən aşıqlar. Efirdə, ekranda az görünən aşıqlar. Bilirsiniz ki, bu saat müxtəlif telekanallar var orada. Bəzən də çox ucuz, dəyərsiz proqramlar hazırlanır. Hətta sazla da bağlı. Ən müxtəlif səviyyəli, utilitar məqsədli adamlar çıxır özlərinin ucuz ifalarından yadda qalmağa çalışırlar. Amma bəzən abırlı sənətkarlar, gözəl ifası olan sənətkarlar, sənətin tarixi meyyarları içərisində olan adamlar qıraqda qalır. Amma Azərbaycan televiziyası olaraq, Saz Söz axşamı verilişi olaraq biz daim bu məsələni diqqətdə saxlayırıq. Bunu belə deyək ki, urvatlı, abırlı sənətkarlar ki, o meydanlara çıxmırlar. Onlar bizim meydanlarda görünəcəklər və onlara da imkan açacaq. Bugün Şahniyar Mikailoğlunu mən çağırmışam. Bizim gözəl ifaçımızdır. Ələkbər Ələkbərov gözəl balabançımız da ona dəstək verəcək. Bir kərəm gözəlləməsi üstündə bizə Əlimərdanlı Nəcəfin bir sözünü oxusun, təqdim eləsin, sonra söhbətimizi davam elətdirəcəyik. Buyurun. Gel Hazar'a
dağlar maralı, gezme yaralı, menem yaralı. Eşkili baktım da Hoş yavadıma Çuksal meclisime oynasanız mı? Hacem meclisimi Lale dereyle Adilim imanım Yoktu gümanım Getir dermanım A derdin Açıq Şahinyar, mənim diqqətimi bir məsələ çəkdi. Əli Mərdanlı Nəcəfin çox sözləri oxunur, amma bu az oxunur. Demək olar ki, oxunmur. O mənada yeni sözə yanaşmağın da əhəmiyyəti böyükdür. Bax, bu kitabı çap eləməkdə də məqsədi oydu ki, yeni şeirlər var. O yeni klassiklərdən Əli Mərdanlı Nəcəf böyük ustaddır. Amma onun elə sözləri var ki, oxunmur. O mənada yeni sözlərin oxunması, bir qədər unudulmuş, qırağa çəkilmiş sözlərin dövriyyəyə daxil edilməsi də əhəmiyyətli məsələdir. O mənada mən təşəkkür edirəm ki, belə əhəmiyyətli bir şeirə diqqət elədiniz. Var olun. Bu günlərdə sazın sözün bayramını bir də o cəhət xüsusi şəkildə vurğulayır ki, Kəlbəcər və Laçın
bizim bağrımız başındadır. Daha doğrusu biz onun bağrı başına getməkdəyik və inşallah ki, qovuşacağıq. Və düşünürəm ki, Kəlbəcərdən, Laçından olan aşıqların o yerdən, o təbiətin, o coğrafiyanın içərisindən sazı dilləndirməyi və onu bizə yönəlmiş dalğalanmasını yaratması doğrudan da qeyri-adi olacaq. Səbirsizliklə o günləri gözləyirik. Bir şey də qeyd edim ki, mən bugünkü verilişimizə dəvət eləmişdim Duman Kəlbəcərlini, Aşıq Duman Qasımovu. Və böyük məmnuniyyətlə gəlirdi. Onun repertuarında çox mühüm havalar var idi. Qeyri-adi ləmsi olan bir aşıq idi. Və belə deyək ki, burada bizim verilişimizdə dönüb-dönüb iştirak eləyibdi. Molla Cuma Gəraylısını, Yanıq Kərəmini oxuyubdu, Kərəm Gözəlləməsini oxuyub. Onun səsi ləmsi doğrudan da Kəlbəcərin o axar-baxarını yaşadırdı. Amma Kəlbəcər bizə qaydandan, bizə qovuşandan sonra Dumanın ürəyi duruş gətirə bilməyibdi. O dünyasını dəyişib. Qoy onun ruhu şad olsun. Bəlkə də özündən qabaq ruhu getdi, Kəlbəcərə qovuşdu. Kəlbəcərin o səsi, avazı, amma onun niskilli ifalarında, gözəl ifalarında qalır və Dumanın, belə də deyək ki, doğrudan da Azərbaycan aşıq sənətində özünə məxsus ifaçılıq yeri və məharəti tarix boyu qorunacaq. Mən bugün Laçın elindən olan aşıqlarımızdan birini dəvət eləmişəm. Öz gözəl barmaqlarınla yadda qalır Şəhriyar Laçın. Həm də onu ona görə çağırmışam ki, o Laçının adını özünə təxəllüs götürübdür. Şəhriyar Laçındır. Əslində Şəhriyar Şahverdiyevdən imtina eləyib doğma familiyasını. Torpağının adını üstünə götürüb və inşallah o torpağın adınla birlikdə torpağın üstünə sazının qədəm qoyanda torpaq o halal ümməti yəqin ki, ona vermiş olacaq öz gözəl ifasına görə. Mən bugün istəyirəm ki, həm Laçınla bağlı gözəl bir şeir desin, ruhanını ifadə eləyən kimi və həm də o gözəl ovqatı Laçınla bağlı ruhun ifadəsini o torpaqlara buradan yönətmiş olsun. Buyur. Baxın doyunca Çiçəklər içində azıf laçınım İlləri, illəri gül kimi düzərək Safa dağların boynundan azıf laçınım Tutur başını Diş tutur başını o çaz qayası Qarlı zirvələrin qartal yuvası Dərdlərə dərmandır suyu, havası dünyanı Dünyanı cənnətə yozub laçını Ya
gəlin yolumuzu dağlardan salaq. Biz o yaylaqlarda bir qonaq qalaq. Bol hörmət görərik, bol hörmət görərik biz qalaq qalaq. Qonağı bağrına basıb laçını, dünyanı cənnətə yozuq laçını. Var olasan belə olanda deyirlər ustadına bərəkallah, böyük ədalət Nəsibov və ədalət Dəli Dağlı o yolu davam elətdiribsən. Var ol, mən elə gəlir ki, günün birində və yaxın zamanlarda İnşallah, bu saz Laçında səslənəndə, Laçında bu ruhani bu şəkildə dalğalananda görəcəyik o torpaq hansı qüdrətdədir. İnşallah. Torpaq özü də bizlə bərabər oyanıb boylanacaq saza və özünə qarşı tərəf. Ondan sonra yenilməz olacaq, qarşısı alınmaz olacaq. Minnet var olasan. Çox sağ olun, mənim. Bir sıra şeir şəkilləri və onlara uyğun poetik mətnlər var ki, onları müxtəlif sənətkarlarda görürük. Məsələn, Vaqifdə görürük, Ələsgərdə görürük, Hüseyin Şəmkirdə görürük, Hüseyin Bozalqanlıda görürük. Misal gətirirəm. Məsələn, oynasın, oynamasın şeir şeirləri müxtəlif belə deyək ki, poetik biçimlər içərisində bu dediyim sənətkar Vaqifdə də var, Şəmkir Hüseyində də var, Hüseyin Bozalqanlıda da, Ələsgərdə də və s. Bu sıradan olan bir də elə məzmunlar var ki, mahiyyət etibarından onlar da bir-birinlə səsləşir. Məsələn, Vaqifin hər yetən gözələ gözəl demərəm. Aşıq Ələsgərdə də səslənir. Hüseyin Şəmkirlidə də səslənir. Hüseyin Bozalqanlıda da səslənir. Bu mənada belə görünür ki, bunun kökü, məsələn, ya Qurbanidən üzü bu yanda ənənə şəklində gəlir, davam edir və yeni versiyalar ortaya çıxır. Və yaxud bu ənənənin içərisində olan, Vaqifə köklənmiş olan, məsələn, Vaqifin bacısı nəvəsidir Hüseyin Şəmkirli. Onda var, Ələsgərdə var, Hüseyin Bozalqanlıda var və s. Mən istəyirəm Hüseyin Şəmkirlinin hər getən gözələ gözəl demərəm, gözəldə hansı əlamətlər olur? Onları sadaladığı şeiri Elman Əjdəroğlu cəlli havasından balabançımız da ona inşallah ürəkdən bir dəstək verəcək. Təqdim eləsin, o zaman görəcəyik ki, Vaqifdən üzü Aşıq Ələsgərə, Hüseyin Bozalqanlıya doğru gələn və belə deyək ki, Hüseyin Şəmkirlidə də gerçəkləşən o mahiyyət, o poetik ənənə hansı axarda gəlir? Buyursun aşığımız.
başından gözünden şarat olay atar lan ölürüm. Feryat eder nimtene, tel tekler üzü döner gülşene. Verandazı baştan salar gerdene. Gerin sesi nesi kıyamet olar. Ceyran ölü Hüseyin'in bu tası bir tarlan cilveli, bir şirine dalı nazı gemzeli. Herkesin olsa bele gözeli. Ay herkesin olsa bele gözeli. Dünya geminden salamat olar ceyran ölürümey. Ay alma bizim yerden, ar bizim yerden. Kölü ne istese var bizim yerden, ey var bizim yerden, ay balam ey. Var olun, teşekkür ederim. Biraz önce seslenen Cəlili havası büyük bir ustadın barmaqlarından yadigardı. Aşıq Cəlilin, Cəlil Dərələyəzli bu sonralar köçüb Naxçıvanda yaşayıbdı və Sallı Cəlil olarak, Dərələyəzli Cəlil olarak tanınıb. Ama onun barmaqlarından çok mükemmel havalar qopubdu. Onun birisi bayaq səslənən Elman Əjdəroğlunun oxuduğu Cəlil havasıydı. Bir çox digər havaları da var. O cümlədən də bizim tanıdığımız ağır şərli və yüngül şərli havaları. Şəril deyildiği zaman şərur nəzərdə tutulur. Şəril, yəni ağır şərli, ağır şərurla bağlı. Havadır, yüngül şərli də yenə şərurla bağlı yüngül havadır. Bu havaları da yaradan Cəlil Dərələyəzlidir. Çox böyük ustad olub. Sözün həqiqi mənasında 20-ci əsrin əvvəllərinə qədər o Naxçıvanda yaşayıb və dünyasını dəyişib. Bugün aşıqların repertuarında Cəlilin yaratdığı havalar ən müxtəlif şəkildə qorunmaqdadır və mən düşünürəm ki, gələcəkdə Aşıq Cəlilin havalarıyla bağlı geniş söhbətlər eləmək lazımdır. Çünki olduqca əhəmiyyətlidir. Bir musiqi şünaslarla onları dəyərləndirəcəyik yəqin ki. Bugün Naxçıvan elindən bizə qonaq gələn Şirin Şahbuzlu həmin şərillə bağlı ağır şərli havasını təqdim eləyəcək. Bayaq o solo ifa elədi, amma Şirinin yaxşı da səsi var. O ağır şərlini bizə təqdim eləyəcək. Dədə Ələsgərin sözləri üstünə Ələkbər qardaşımız da inşallah balabanınla lazım olan dəstəyi verəcək. Buyurun.
yanı yavrum. Ay beni bir ay alacak ceyran yavrum. Ay kılsız tüyüp ayçsız alır ey canını. Kılsız tüyüp ayçsız alır ey canını. Kimse bilir ey günhan günhan ey. Ay kimse bilmir ey günhan günhan ey. Öldürür de yardım almay da yardım almay da yardım almay. Hər ikiniz var olun, aşıq şirin. Özdə aşıq şirin sözün deyir, amma biləsən, çünki ifa elədin. İfa eləmək aşıq üçün əsas şərt, yəni çalıb və oxumaq. O mənada sənin çox maraqlı səslə, belə deyək, ləmsin var, tembrin maraqlıdır. Mən istəyirəm ki, həqiqətən o ənənə ki, Naxçıvanda var tarixən, aşıq Cəlildən üzü bəri, oradan çox böyük aşıqlar yetişib və təsəvvür edin, ondan çox saz havası Naxçıvanla bağlıdır. Naxçıvanı, köhnə Naxçıvanı, Naxçıvan gülü, Ordubadi,
ağır şəhərli, yüngül şəhərli, 7-8-ini indi mən saydım, hələ daha başqaları da var. Həm bu havalar repertuarınızda fəal olsun. Günün birində bir də gördüm, səni də imtihan eləməyə başladım ki, Naxçıvanla bağlı havaları bir-bir mənim üçün göstərəcəksən. Günün birində onu da eləyərik, inşallah, çünki repertuarda onu yoxlamaq lazımdır. Amma mən düşünürəm ki, sənin yaxşı səsin var, barmaqların lap gözəldir. Biləsən. Və özündən sonra gələn yeni nəsil aşıqlar, Naxçıvandan yetirmələrin var, mən bildiyim qədər. Yetişdirdiyin gənclər, yeni yetmə uşaqlar var. Onlara da çalıb oxumağa birgə öyrət. Təhcə saz çalmaqla aşıqlıq ənənəsi davam eləyə bilməz. Mütləq bu cür oxumaq lazımdır və bugün də sən onun gözəl bir örnəyini ortaya qoydun. Həm başlanğıcda gözəl çaldın meydan divanisini və burada da Ağır şəhərlini çox gözəl ifa elədin. Aşıq Cəlilin də yəqin ki, ruhu şad oldu. Var olasın. Sağ olun. Zaman zaman biz öz verilişimizdə gəraylı havalarına çox yer veririk. Düzdür, gəraylı havaları ən qədim havalardır, ölçüləri baxımındandır. Yəni, həm poetik mətninə görə, həm melodik mətninə görə onun quruluşu elədir, özünün arxaikliyindən xəbər verir. Amma onun çox çeşidləri də var və bu çeşidlərin bir qismi də müəyyən bölgələrdədir. Məsələn, Şəqai gəraylı, Tərsə gəraylı və yaxud Mina gəraylı. Bunlar ən müxtəlif şəkillərdə bölgələrdə yayılıb. Elə bölgələr var ki, onlar... Məsələn, Mina gəraylıyə meyillidir, elə bölgələr var, Şəqai gəraylıyə meyillidirlər. O anlamda gəraylıların daha çox yayıldığı bir bölgəmizdə Borçalı elidir. Bugün Borçalıdan qonaq kimi gətirdiyimiz Qabil Borçalı da bir Mina gəraylı oxuyacaq. Mən xatırlayıram, Mina gəraylının çox gözəl ifaçıları idi Hüseyin Saraçlı. O həmişə xüsusi şəkildə bu havaya diqqət eləyirdi. Kamandar Əfəndiyev, Məhəmməd Sadaqlı ən müxtəlif aşıqlarımızda mən görürdüm. Çox borçalıya da yaraşan bir havadır. İstəyirəm bir minagər ailini ifa eləyəsən xəstə qasımı sözləri üstünə. Buyursun.
düşdü, xarı düşdü, aman aman qəbrəm. Mən verilişimizin əvvəlində də dedim, aşıqlarımız uzun bir zamandır ki, savaş və zəfər ovqatına köklənibdir. Gənc aşıqlarımız da dönüb-dönüb mənə müxtəlif mahnılar gətirirlər. İmprovizə olunmuş kompozisiyalar gətirirlər. Baxıram ki, hamısının içərisində Koroğlu ruhu var, meydan ruhu var, Qarabağ ruhu var, zəfər ruhu var. Onlardan birini indi mən sizə təqdim eləmək istəyirəm. Yaxşı tanıdığımız və bizim verilişlərdə də tez-tez ifalar eləyən Cavanşir Quliyev və Xətai Kərimli, onlarla birlikdə də nağarada İbrahim Nazimoğlu bir kompozisiya təqdim eləyəcəklər. Kompozisiyanın adını bir yerdə Zəfər kompozisiyası qoyublar. Burada Misridən tutmuş Qarabağ şikəstəsinə qədər, Heyratiya qədər ən müxtəlif, belə deyək ki, musiqi mətnləri kompozisiya şəkildə hazırlanıb Zəfər ovqatımızı ifadə edir. Buyursunlar.
Həmişə belə zəfər ovqatı içərisində olasan Azərbaycanım, sazın sözün işığı heç zaman gözündən, könlündən əskik olmasın. Yenidən xoş günlərdə görüşmək arzusundan sağ olun, sağlıqla qalın.